Bugün çoxlu sayda sosial şəbəkələr mövcuddur. Onlar çox populyardır və insanların həyatında vacib rol oynayır. Bununla bərabər sosial şəbəkələr informasiya təhlükəsizliyi sayəsində yeni risklərin yaranmasına gətirib çıxarır. Əslində sosial şəbəkələr daha çox kəşfiyyat orqanlarının tələsinə çevrilib. Hətta onların imkanları siyasi prosesləri belə tənzimləyir. Məsələn, Amerikanın The New York Times və Britaniyanın The Guardian qəzetlərinin birgə araşdırması zamanı müəyyən edilib ki, Cambridge Analytica şirkəti Facebook-un 50 milyona yaxın Amerikalı istifadəçisinin fərdi məlumatlarını onların icazəsi olmadan toplayıb analiz edib və bu məlumatlardan prezident seçkilərində Donald Trump'ın xeyrinə istifadə edib. Bu qalmaqal Facebook şirkətinin 50 milyon dollar itirməsinə səbəb olmaqla yanaşı, sosial şəbəkələrlə insanların şəxsi məlumatlarının yayılmasını Ki, siz falan tədbirdən istifadə etməklə öz belə deyək, ölüm tarixinizi müəyyən edə bilərsiniz. Və insanlar həmin sosial şəbəkəyə, həmin proqrama daxil olanda orada açıq aydın qeyd olunur ki, siz öz şəxsi məlumatlarınızı bu mərkəzə ötməyə razısınızmı? Bəzən bu müxtəlif xarici dillərdə olduqlarına görə sosial şəbəkə istifadəçiləri bu nüansa diqqət yetirmirlər və onlar dərhal razılaşırlar və belə olan təqdirdə bütün şəxsi məlumatları özlərinin bilmədikləri bir mənbəyə ötürməyə vəsilə olurlar. Və bu da təbii ki, gələcəkdə onların hər hansı bir deyək ki, bank rekvizitlərini və yaxud da onların həyatlarında şəxsi hesab olunan bütün məlumatların müəyyən mənbəyə ötürülməsi sosial şəbəkələr bilinən və ya bilinməyən beyin mərkəzlərinə ötürülməsi baş verir. İnsanlar ilk növbədə sosial şəbəkənin security, yəni təhlükəsizlik bölməsində aid olan bütün məlumatları dəqiqliklə oxumalı və həmin məlumatlarda qeyd olunan bütün nüanslara diqqət yetirməlidirlər və onlara məlum olmayan, bəlli olmayan mesajları, şəxsi qutuya gələn mesajları açmasın. Səbuhi Abbasovun fikrincə, sosial şəbəkələr şəxsi məlumatlarla yanaşı cəmiyyət üçün də təhlükəyə çevrilir. Bu, xüsusilə YouTube portalında baş verir. Hər hansı bir şəxsin yaydığı video çağ cəmiyyətdə mənfi fikir və ya ajotaj yaradır. Bunun baş verməməsi üçün isə insanlar özləri diqqətli olmalıdır. Bu cür qalmaqal yaradan videolar şikayət olunmalıdır. Yəni, YouTube portalında həmin videonun aşağısında menüdan şikayət et bölümünü seçib, səbəbini göstərməklə onun bloklanmasına nail olmalıdır.